Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər və studiyamızın qonaqları. Bildiyiniz kimi illərdir qan qohumları arasında evliliyi qadağan edən qanun layihəsinin üzərində iş gedirdi. Qanun layihəsi prezident cənab İlham Əliyev tərəfindən 2024-cü ildə rəsmi təsdiqini tapsa da, amma qüvvəyə 1 iyul 2025-ci ildən minib. Bir il öncə çox mühüm bir dönəmin başlanğıcında idik və elə bu studiyada yeni qəbul olunan qanun layihəsini Fuad bəy sizlə və bir həkim qonağımız var idi, onunla müzakirə etmişdik. Ötən il bir çox dəyişikliklərlə yadda qaldı və biz düşündük ki, yəni bir il keçməsinə baxmayaraq ilkin nəticələrdən danışmağın artıq vaxtıdır. Mövzunun müzakirəsini istərdim studiyanın qonaqları ilə davam etdirək. Studiyamızın qonaqları Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü vəkil Araz Əsədlidir. Xoş gəlmisiniz Araz bəy və Qan Donorları Assosiasiyasının sədri Fuad Əsgərovdur. Hər iki qonağı salamlayıram, xoş gəlmisiniz və düşünürəm ki, bugün çox maraqlı və önəmli bir müzakirəmiz olacaq mövzu ətrafında. Fuad bəy, istərdim ki, ilkin olaraq sizdən başlayaq. İstəyirsiniz giriş sözü kimi siz bu ümumi təəssüratınızı deyin bu bir illə bağlı, mən sonra suallara keçim. Təşəkkür edirəm Bamiyə xanım. Bəli, çox aktual, cəmiyyətimizi narahat edən, çox geniş müzakirəyə ehtiyacı olan bir mövzu ətrafındayıq. Qohum nikahları və onların yaratdığı fəsadlar. Uzun illərdir ki, biz irsi qan xəstəliyinə əziyyət çəkən insanlarla işləyirdik. Problemlərin kökü o qədər artmışdı ki, artıq Azərbaycanda irsi qan xəstəliklərindən əziyyət çəkən insanların öz genetikasında da bir dəyişiklik. Məsələn, Azərbaycan yeganə ölkələrdən biridir ki, Azərbaycanda hemofiliyalı qız da doğulurdu. Dünyada isə kişilərdə olan bir xəstəlik. Bu, genimizdə olan defektin nə qədər qabarıq olduğunu göstərirdi. Uzun müzakirələrdən sonra, təkliflərdən sonra sevindirici hal ki, dövlət tərəfindən buna qəti və sərt bir reaksiya verildi. Ailə Məcəlləsində dəyişiklik oldu. Lakin dəyişiklik olması ilə bağlı apardığımız təbliğatlarda biz insanlardan əks göstərişlər də gördük. Məsələn, bir çox regionlarda artıq 6-7 rayonda biz regionlarda təbliğat işləri aparmışıq. Bir çox hallarda insanların təzyiqi ilə və yaxud iradları ilə qarşı. Mən gizlətməyəcəyəm. Biz Qəbələdə bu mövzu ətrafında tədbir aparanda çox sərt şəkildə qarşılandıq Qəbələdə. Nəticə ondan ibarət ki, sanki bu atılmış addım insanların mənəvi dəyərlərinə toxunmuş kimi gəldi. Hardasa indi düzdür bizim hüquqşünasımız buradadır. Mən istəyərəm ki, o hüquqi cəhətdən izah eləsin. Lakin insanlar burada onların hüquqlarının pozulduğunu da dedi bir çox hallarda ki, bu mənim seçimimdir. Nə haqla mən qohum sevdiyim insandan evlənməməliyəm. Biz onlara izah edilmək üçün ki, fəsadları hansı fəsadlar yaranır və bu fəsadlar aradan qaldıra bilməyəcək bir nəticə. Hətta açıq şəkildə mən bildirdim ki, siz belə indi deyirsiniz, mən xalam qızı ilə niyə evlənməməliyəm? Çünki bir-birimizi sevirik. Lakin dünyaya bir hemofiliyalı uşaq gələndən sonra əminəm ki, siz aliment belə ödəməyəcəksiniz. Bir çox hallarda da belə olur ki, həmin o ailə dəyərləri qısa müddətdə dayanır və sonra ata övlada baxmaqdan belə imtina edir. Bu sevgi ilə uşağın taleyini eyniləşdirə bilmərik. Bir il ərzində işlər görüldü. Lakin düşünürəm ki, bu ümumi respublikanı əhatə etmədiyindən artıq bizim o hüquqi cəhətdən də mövzulara toxunmağımızı vacibliyini irəli gətirdi. Amma yenə çalışırıq, üzərində çalışırıq. Fuad bəy, əslində mənim ilk sualım elə bununla bağlı olacaqdı ki, bir il ərzində regionlarda bildiyim qədər maarifləndirmə işləri aparmısınız və vəziyyəti soruşacaqdım. Artıq belə deyim, o sualı cavablandırdınız, qismən də olsa cavablandırdınız. Vəziyyət ürəkaçan deyil. Mən bunu səmimiyyəti ilə deyirəm, vətəndaş cəmiyyətinin təmsilçisi kimi deyirəm ki, vəziyyət ürəkaçan deyil. Çünki insanlar hələ də bunu gizli şəkildə də olsa, mən qeydiyyatdan çıxıb başqa yerdə qeydiyyata düşən insanlar var. Düşünürsünüz siz, yəni Cəlilabadda məsəl üçün ailə qurmaq istəyirdi. Qeydiyyatdan çıxır, başqa rayona qeydiyyatına düşür ki, nikahda onun araşdırılmasını çətinləşir. Lakin əngəlləsin. Bu da variant deyil. Bunlar da variant deyil. Hətta nikaha girməməyi də düşünən insanlar var. Molla kəbri ilə düşünür ki, bu problemi aradan qaldıracaq. Görün hansı dövrdə yaşayırıq ki, insanlar molla kəbri ilə nikahı gerçəkləşdirməyə çalışır. Anladım, Fuad bəy. Araz bəy, sizə sual verəcəm. Qanunvericilik yaxın qohumlar arasında evliliyə hansı məhdudiyyətlər qoyur? Əvvəlcə təşəkkür edirəm belə bir mövzunun müzakirəsinə dəvət etmişsiniz məni. Bu gözlənilən qanunu açığı mən illərdir gözləyən insanlardan biri idim ki, 2025-ci ilin iyul ayının 1-dən Ailə Məcəlləsində müvafiq dəyişikliklər oldu.
Bəli, Ailə Məcəlləsində əvvəllər göstərilirdi yaxın qohumlar arasında nikah qadağan olunmuşdu. Valideynlər və övlad arasında, baba, nənə, nəvə arasında, bacı, qardaş arasında bu birmənalı şəkildə qadağan olunmuşdu. Amma 2025-ci ilin iyul ayının 1-dən belə deyək, hamının bildiyi kimi əmi, bibi, dayı, xala qızı, bu yəni eyni baba, nənə qohumluq dərəcələri olan qohumlar arasında nikah qadağan olundu və bu demək olar ki, gözlənilən bir qərar idi. Çünki bu qərarı qəbul etməklə demək olar ki, gələcəkdə həm ailə planlaşdırması, həm müvafiq o irsi xəstəliklər və yaxud da ki, digər o yoluxucu xəstəliklərin qarşısının alınması məqsədi güdürdü. Ümumiyyətcə, ailə planlaşdırılmasında Ailə Məcəlləsi ilə bir tək yaxın, belə deyək, qohumlar arasında nikahın qadağan olması məhdudlaşdırmır. Yəni, insanlar nikaha daxil olmamışdan əvvəl onlar tibbi müayinələrdən keçirlər. Və bu tibbi müayinə onlara həm tibbi genetik, tibbi psixoloji və ailə planlaşdırmasına kömək edir. Tibbi müayinəni bəzən insanlar düşünürlər ki, bu hər hansı bir məhdudiyyət yaradır ailə qurmağa. Xeyr, sadəcə onların gələcəkdə sağlam ailə qurması üçün belə deyək, dövlət tərəfindən bir məsləhət xarakterli, həm də onların özlərinin məlumatı olsun deyə baş verən bir müayinə formasıdır. Anladım sizi Araz bəy. Fuad bəy, növbəti sualım sizə olacaq. Bir il ərzində insanların düşüncəsində hər hansı yanaşma fərqi varmı? Bilirsiniz, həmişə belə bir məlumat databazı həmişə yenilənməlidir. İnsanlar hər zaman maariflənməyə məruz qalmalıdır. İnsan düşüncəsi ki, o yaddaşa yazılsın. Cəmiyyətin böyük bir hissəsi xoş qarşılayan hissəmiz, kütləmizdə var. Lakin mən Araz bəydən bu mövzuda bir fikrimi də bildirmək istəyirəm. Mən düşünürəm ki, elə biz daha da sərtləşdirməliyik. Mən düşünürəm hüquqşünasımız yumşaq davranacaq mövzuda. Mən düşünürəm ki, bu qanunu qüvvəyə minməsində hələ sərtləşdirici hallar da olmalıdır. Mütləq şəkildə burada cərimələr də olunmalıdır. Məsələn, deyək ki, mən evlənmək istəyirəm. Fikrimdən bunun üçün bir cəza tədbiri yoxdur. Lakin mənim bir öhdəliyim alınmalıdır dövlət tərəfindən. Öhdəlik alınmalıdır ki, əgər dünyaya mən şəxsi istəyimlə dünyaya övlad gətirəcəyəmsə, əmim qızı ilə evlənərək, o zaman ortaya çıxacaq xəstəliyin müalicəsini də ailə özü ödəyəcək. Dövlət bu məsələdə sığortaya qaçmayacaq. Nə qədər ki, vətəndaşlarımız bu düşüncəni beyinlərinə yeritməyiblər ki, mənəvi məsuliyyətdən əlavə bir sərt mövqedə dövlətdən gələcək. O halda biz nə qədər maarifləndirsək də, bu sanki bu müxtəlif variantlardan bu haldan qaçacaq. Mən düşünürəm ki, maariflənmə hələ bir o qədər deyil. Çünki hazırda vətəndaş cəmiyyəti də bu mövzuda böyük addımlar atmır. Kütləvi informasiya vasitələrində də qohum nikahlarının mənfi fəsadları barəsində mən sosial çarxlara açıq deyim, rast gəlmirəm. Yəni, yalnız bir qurumun və yaxud bir neçə şəxsin təşəbbüskar olması bu yetmir. Bu ümumxalq hərəkatı deyil də hazırda. Mən məsələn, burada medianı da çox qınayıram ki, niyə bu istiqamətdə sosial çarxlar çəkilmir? Biz hansısa reklamları çox gözəl izləyirik, reklamlara gözəl yer ayrılır, amma sosial çarxlar niyə çəkilmir? Axı biz genetikamızı artıq travma almışıq. Bizim defektimiz var. Bu yaxında böyük bir talasemiya gündə tədbir oldu. Rumıniyadan gələn qonaq deyir ki, 35 milyonluq Rumun xalqının içərisində 200 talasemiyalı var. Düşünürsünüz bu nə deməkdir? 35 milyonluq xalqın içərisində 200 talasemiyalı pasiyent var. 10 milyonluq Azərbaycanda 3000 üstü talasemiyalı pasiyent var. Və onun içərisində 1752 nəfər hemofiliyalı pasiyentdir. Biz ümumiyyətlə dərk eləmirik ki, bizim genimizin gələcəyi yoxdur. Bir neçə illərdən sonra, bu gedişlə bir neçə ildən sonra Azərbaycan əskəri, yəqin uzlu xarici ölkələrdən əskər gətirəcək. Yəni, bu artıq bizim gələcəyimizi bu qədər, mən düşünürəm ki, maariflənmə bir il ərzində nə qədər olubsa da, nə qədər olsa da azdır. Nə qədər olsa da bu azdır. Fuad bəy, statistik göstəricilər varmı əlinizdə hal-hazırda? Məsələn, son bir ildə doğulan xəstə uşaqların sayı ilə bağlı. Çox təəssüf ki, bu mənim səlahiyyətimdə olmadığından mən bunu səhiyyə qurumları açıqlaya bilər. Lakin iş arasında ki, Azərbaycanda doğum halları azalıb, xanım. Başqa bir problemimiz də ortaya çıxır. Azərbaycanda doğum halları azalıb. Əvvəllər ailələrdə 3-4 uşaq olursa, indi bir uşaq, yəni onun da sağlamlığı sual altında olandan sonra bir dünyaya gələn ailədə, yeni qurulan ailədə bir uşaq dünyaya gəlir, o da sual altındadırsa,
bu genetikamızın artıq mən siqnalın sos siqnalı çoxdan verilməlidir. Bu sos siqnalı çoxdan verilməlidir, amma hələ də verilmir. Biz sadəcə tövsiyə edirik. Nəyi tövsiyə edirik? Əmi qızı ilə əmi oğlunun evlənməməsini tövsiyə edirik. Bu tövsiyə ilə qurtarılacaq gəlin bir şeyə də nəzər salaq. Əmi qızı və əmi oğlu eyni geni daşıyırsa, bu artıq fəlakətdir. Bunu heç mənəviyyata da sığmır. Eyni babanın nəvələridir, eyni qardaşın bir qızıdır, eyni qardaşın qan qrupu da eynidir. Gəlin baxın, bütün genetik göstəricilər eynidir. Bunlar ümumiyyətcə bu halda ailə sayılır. Yəni bacı və qardaş sayılır. Bunun dini tərəfinə də qoşulmuruq. Gəlin bir mənəvi tərəfinə baxaq. Və nəticədə bir hemofilial doğulur. Sonra ailə dağılır. Faciə bax. Qohumlar, əmi uşaq, bir qardaş digər qardaşa düşmən kəsiləcək ki, bu xəstə uşaq ortada qalacaq. Sosial problem. Və artıq bu sosial problemi hara gətirib çıxartdı? Bunu heç bir insanlığa sığmayan, mən bu yaxınlarda bir tədbirdə oldum. Çox təəssüflüsü o uşağı dinlədim. Uşaq ailə dağılıb, ailədə irsi qan xəstəliyi əziyyət çəkir uşaq. İndi istəmirəm hansı xəstəliyi əziyyət çəkdiyini deyim. Ailə dağılıb, uşağın yaşadığı travma xəstəliyi geridə qoyub xanım. Xəstəlik geridə, artıq xəstəliyin mübarizədən düşünmür, o ailənin, dağılan ailənin travmasını yaşayır. Bu yüzdən o sos siqnalını mən buradan ictimaiyyətə səsləyən, indidən deyirəm ki, sosdur bu. Bu artıq böyük bir faciənin nöqtəsində. Ən azından bundan sonraki nəsli qoruya bilərik də. Bu seçim bizə verir də, dövlət bizə bu seçimi verdi. Araz bəy, növbəti sualım sizədir. Nigahdan əvvəl tibbi müayinələrin hüquqi əhəmiyyəti nədən ibarətdir? Mən bu suala cavab verməmişdən və Fuad müəllim bu sui-istifadə halları ilə bağlı bir məqama toxundu. İstəyirəm bunu qeyd edeyim. Sui-istifadə halları var, bugün var. Böyük ehtimal ki, yaxın gələcəkdə də bu hallar olacaq. Təsəvvür eləyin ki, bugün Fuad müəllim qeyd elədi, dini nigahla nigaha girən, nigaha daxil olan insanlar var. Amma bundan da əlavə ekstra bir belə deyə fikirləşib variantlar ortaya çıxardılar. Bu da nədir? Elə ölkələr var ki, xarici ölkələr ki, onlarda yaxın qohumlar arasında evlilik qadağan olunmur. Təbii ki, o ölkələrdə olan o adətlərə görə onlarda onsuz da yaxın qohumlar evlənmir deyə onlar bu qanunu qəbul etməyə ehtiyac görmürlər. Vətəndaşlarımız düşünürlər ki, gedib bu ölkələrdə ailə qursalar, rəsmi nigaha girsələr, onlar rəsmi nigahda sayılarlar və belə deyək də bu vəziyyətdən canlarını qurtarmış hesab edirlər. Amma onu da bilməlidirlər ki, Azərbaycana gəldikləri zaman və o nigahı tanıtdırmaq istəsələr, yenə eyni problem ortaya çıxacaq. Bizim ailə məcəlləsi, mən deyərdim ki, yetəri qədər sərtləşdirilib də artıq. Bundan sonra biz ictimaiyyətin üzərinə düşür. Həm maarifçilik işləri görmək, məlumatlandırmaq, burada həm məktəblərdə, həm ictimaiyyət, həm vəkillər, həm həkimlər, bütün yəni ictimaiyyət, insanlarla kontaktda olan insanlar bu məlumatları verməlidirlər, çatdırmalıdırlar ki, yaxın qohum arasında nigah hansı təhlükələri gətirib çıxarda bilər. Bunu demək istəyirəm. Yəni yetəri qədər ailə məcəlləsi mən düşünürəm ki, həm də ailə məcəlləsi adı üstündə, yəni bu cinayət məcəlləsi deyil, inzibati xətalar məcəlləsi deyil ki, bunu xüsusi bir sərtləşdirmə olsun. Amma yetəri qədər bugünkü bu qanunu mən alqışlayıram. Çox möhtəşəm bir düzəlişdir. Əlavə də bu qanuna ediblər. Siz tibbi müayinə ilə suala gəldikdə isə yenə qeyd etmək istəyirəm ki, tibbi müayinəyə insanlar bəzən qorxurlar və yaxın keçmişdə tibbi müayinədən yayınan insanlar da var idi. Hal-hazırda bu tibbi müayinədən yayınma halları mən düşünürəm ki, artıq yox dərəcəsindədir. Çünki artıq vahid sistem yaradılıbdır. İnsanlar fərdi identifikasiya kodunu təqdim eləməklə qeydiyyata düşürlər və müvafiq icra hakimiyyətinin müəyyən elədiyi tibb müəssisələrində müayinələrdən keçirlər. Hansı ki, o da yenə müvafiq icra hakimiyyətinin müəyyən elədiyi xəstəliklər üzrə müayinədən keçirlər. Yəni orada çox xəstəlik yoxdur. Deyək ki, 100-200 müayinə deyil. Müvafiq xəstəliklər var ki, onlar o xəstəliklər üzrə müayinədən keçirlər və nəticələri açıqlanır. Bu nəticələr təbii ki, konfidensialdır. Həm həkim sirridir, həm də tərəflərin arasında qalır məlumat və bu yenə qeyd edirəm ki, bu məlumatlar, analizin cavabları, müayinə cavabları məhdudlaşdırmaq deyil. Onları məlumatlandırmaqdır ki, sizi gələcəkdə hansı təhlükələr gözləyir, sizin gələcəkdə hansı problemləriniz olacaq. Fuad müəllim çox gözəl qeyd elədi, çox möhtəşəm qeyd elədi ki, sabah problem başlayanda artıq o ailənin bütövlüyü, ailənin bir yerdə olmağı şübhə altında yaranır.
biz bilmirik. Özünüz bilirsiniz ki, sosial problemlərdən bu gün ailələr onsuz da nigahlar pozulur, bu problemlərimiz var. Bir də üstünə belə bir problemlər ailənin bütövlüyü şübhə altında qalır. Ona görə müayinələrdən keçmək məcburidir Ailə Məcəlləsi ilə və məlumatlar da verilir. Düşünürəm ki, bu da bir rol oynayar həm də bu xəstəliklərin, irsi xəstəliklərin, gen xəstəliklərinin qarşısı alınması üçün. Ümid eləyək. Fuad bəy, qohum evliliyinin azaldılması istiqamətində başqa hansı təbliğat işləri aparılır? Bu istiqamətdə bildiyim qədərilə Ailə Uşaq Komitəsi tərəfindən də addımlar aparılır, dini qurumlar tərəfindən də addımlar aparılır. Çünki bu mövzuda rayon və kənd yerlərində dini nigahlar Var, bəli. bunun təbliğatında bu nigahları həyata keçirən insanlar arasında da aparılır. Lakin səmimiyyəti ilə deyim ki, paytaxtda olan maariflənməklə regionlarda olan bizim indi layihəmiz Cənub bölgəsindədir. Ləsvar, Cəlilabad, Masallı, Lənkəran və Astarada bu təbliğat işlərini aparır. Bundan öncə şimal rayonlarında oldu. Bu maariflənmə yetmir. Mən düşünürəm ki, nə zamana qədər ki, maariflənmə kütləvi informasiya vasitəsilə televizor xətti ilə olmayacaqsa, artıq insanların bir nəbzini tapmaq lazım ki, insanlar daha çox hardan məlumat alır? Sosial şəbəkələrdən. Deməli, o bizim apardığımız metod ora uyğunlaşmalıdır. Mən artıq düşünürəm ki, qan xəstəliyinə əziyyət çəkən insanlar özü çağırış eləməlidir. Mən doğulmuşam. Məndən yaşadığım, mən sizinlə bura görüşə gəlmək üçün xanım 2000 manatlıq dərman preparatı istifadə eləmişəm. Yəni hemofiliyalı olduğum üçün dərman vurmuşam və onun qiyməti 2000 manatdır. Sabahları mən yenə sizinlə görüşmək üçün yenə 2000 manatlıq dərman istifadə eləməliyim. Siz düşünün ki, mənim evdən hər çıxışım yaşadığım 2000-3000 manata başa gəlirdi. Bir dövlətin büdcəsini nəzərə alaq, biz nə boyda yüklə dövlətə bizim seçim, hər şey dövlətdən də istəyirik hər şeyi ya. Çox qəşəng də tələb, amma bu yükü mən məsələn valideynlərimə incitməmək üçün bu sualı vermirəm, amma arada o ağrının, istirabının içində deyirəm ki, əziz anam, mənim böyük qardaşım hemofiliyalı idi. Sən çox gözəl bilirdin ki, mənim qardaşım hemofiliyalıdır. Sənə həkimlər izah eləmişdi ki, sizin gində nə qədər oğlan uşağı doğulacaqsa, bu ailədə hemofiliyalı doğulacaq. Mənim günahım nə idi ki, mən bu istirabları yaşayıram. Düzdür, bu ağrı içində olanda deyirəm, bu etik deyil, bu normal deyil. Amma bəzən də elə səmimi də sual verirəm ki, bu seçimi eləməyə bilərdiniz də. Mən onun üçün üzümü o ailələrə tuturam ki, bir gün sevgidən danışırıq. Bir gün deyirsiniz ki, bizim ailə qurma hər bir insanın konstitusion hüququdur. Belədir də, yəni. Amma qurduğunuz ailənin gələcəyi heç də uğurlu olmayacaq. 100-dən biri uğurlu ailə kimi qalır. Digər isə o uşağın yerinə heç kim onu yaşamayacaq. O istirabı heç kim yaşamayacaq. Nə siz yaşayacaqsınız, nə Araz bəy, nə mən. O doğulan uşaq, problemli doğulan uşaq, belə kobud səslənsə də, o istirabdan gecələrini keçirəcək. Mən artıq evimizdə, uşaqlıq illərimdə hər şeyin rəngini dəyişdirmişəm ki, keçmişimə qayıtmayım. Çünki o tavana baxdığım saatlarla, günlərlə tavana, uzanmışa tavana baxmağım, tavanın rəngini belə dəyişdirdim ki, o kompleksi mənə qaytarmasın. Bu travmadır, bu psixoloji travmadır. Və indi nə qədər tibb inkişaf eləsə də, talasimiyalı pasiyent olaraq qalır. Hemofiliyalı insan da hemofiliyalı insan olaraq qalır. Elə bunun öz ad yükü yetir yəni. Mən hələ də özümü təqdim edəndə hemofiliyalıyam, beynimin bir küncündə bir travma yaşayıram yəni. Niyə keçmişə qayıdıram? Məsələ bundan ibarətdir. Təbliğat gedir, öz işini görür, amma düzgün getmir. Düzgün getmir. Mən hazırki efir məkanlarında elə verilişlərə, elə yatırımlar olunur ki, məntiqimə sığmır. Amma görün bu problemə sosial bir çax çəksək, yəni dəstək gələcək. Məsələ, təbliğat dediyimiz, yəni 1 il yox, 2 ildə, 3 il, bu uzun illərin bir təbliğat mexanizmi qurulmalıdır. Bir rayonda getdim 2, 3, 10, 100, 50, 500, 1000 nəfərin olan bir şey deyil. Buna illər lazımdır. Bir mənalı illər lazımdır. Bəli, illər lazımdır. Bilirsiniz, belə hətta regionlarda belə bir hadisə ilə rastlaşmışdıq. Bir yaşlı xanım yaxınlaşdı. Təbii ki, bilmir biz indi nə işlə məşğuluq. Sadəcə görünüşə uyğun olaraq gəldi ki, az-çox xəbər oldu ki, biz hüquq, vəkillik bu işlərin içindəyik, amma tam məlumatı yox idi. Birinci söz oldu ki, xahiş edirəm o qanunu dəyişin, qızım evdə qalıbdır.
Qohumlardan qardaşım oğluna verəcəkdim. Qardaşım oğlu. Bax bu düşüncələri biz dəyişməliyik. Bəli. Bilirsiniz, ümumiyyətcə Fuad müəllim çox gözəl qeyd elədi ki, bu yaxın gələcəkdə mümkün deyil. 21-ci əsr başlayandan, 2000-ci ildə 21-ci əsr başlayandan çox düşüncələr dəyişibdi. Adi biz pandemiyadan sonra nə qədər fikirlər dəyişdi, nə qədər düzən alt-üst oldu. Əvvəllər ölkələr var idi ki, hansı ki distant təhsili qəbul eləmirdilər, bu gündən distant təhsili qəbul edirlər. Eynilə 21-ci əsrin tələbləridir ki, biz bəzi dəyişiklikləri eləməliyik. Dövlətin belə deyək də bu məsələyə yanaşması belədir. Var həll olan problemlər, qarşısı alına bilər. Var qarşısı alına bilməyən problemlər. Bu problemlər ki, hansı ki var, bu xəstəliklər qarşısı alına bilər. Ona görə bu məhdudiyyətlərlə, bu qanunu qəbul eləməklə, bu təbliğatlarla biz bu belə deyək, ziyanı azalda bilərik, zərəri azalda bilərik. Minimuma endirə bilərik. Bəli, minimum endirə bilərik. Necə ki Rumuniyada deyirsiniz ki 200 nəfər, yəni 35 milyonluq Talasimiya olmayan ölkələr var ümumiyyətcə. Yəni Avropada elə ölkələr var ki, məsələn, deyək ki, məsələn mən bu yaxında bildiyimə görə irsi qan xəstəliyi olmayan ölkələr var. Və İslandiyada ümumiyyətcə qan xəstəliyi yoxdur. Çünki ümumiyyətcə adamlar genləri o qədər qoruyublar, genetik xəstəliyi yoxdur. Orada qan bankı, qan donoru belə əhəmiyyət də kəsb eləmir. İnsanlar niyə qan verməlidir? Adamlar gedir özü üçün qan bankına qan qoyur ki, Araz müəllim, mənə başqasının qanını vurma. Yəni gör qana tələbat nə qədər yoxdur ki. Özü öz qanını vurur. Xəstəyəmsə də qanımı mənim öz qanımı vur. Dünya harda inkişaf eləyib? Biz isə gəlib ilişib qalmışıq hələ də hemofiliyada və talasimiyalı doğulan uşaqların qarşısının alınmasından ötürü. Yəni bunu deməyə ehtiyac var. Bu qanun qüvvəyə minməməli idi. Yəni normalda insan əmsi qızı ilə niyə evlənməlidir? Bilmirəm. Niyə evlənməlidir? Araz bəy, mən istəyirəm sizlə davam edək. Qohum evliliklərinin riskləri barədə məlumatın gizlədilməsi hüquqi məsuliyyət yaradırmı? Əslində dediyimiz kimi Ailə Məcəlləsidir bu və Ailə Məcəlləsində konkret bu məsələ qadağan olunubdur. Yəni yaxın qohumlar arasında nikah qadağan olunur. Eynilə də əmi qızı, dayı qızı, bibi qızı, xala qızı arasında və bu günlərim o sui-istifadə hallarını qeyd elədik. Amma bundan başqa şəxslərin başqa bir formada nikaha girmə imkanları yoxdur. Şəxsiyyət vəsiqələrini təqdim edirlər və müddəti gözləyirlər. Həmin o müddət ərzində müayinədən keçirlər və nikaha daxil olurlar. Sadəcə Ailə Məcəlləsində belə bir məqam var ki, həmin o xəstəliklər gizlədiləndə və yaxud da ki, həsə bir məcbur etmə halları olduqda və yaxud da ki, qohumluq əlaqələri gizləndikdə nikahın etibarsız hesab olunması ilə bağlı məhkəməyə müraciət edə bilərlər. Yəni bu dəqiqə məhdudlaşdırma ancaq bu formadadır. Amma təbii ki, biz düşünürük ki, hər hansı bir ictimai maarifləndirmə aparılsa, təbliğat aparılsa, bu halların da qarşısı alınacaqdır. Dəyərli qonaqlar, istərdim bir şeyi qeyd edeyim. Həkim ekspertimizdən mövzuya münasibəti ilə bağlı müsahibə almışıq. Çox istərdim ki, söhbətimizin bu məqamında həmin müsahibəni izləyək. Azərbaycan dünyada irsi qan xəstəliklərinin sayına görə, əhali sayına görə ön yerlərdən birini tutur. Həm talasimiya xəstəliyinə görə, həm də hemofiliya xəstəliklərinə görə. Bu xəstəliklərin də profilaktikası üçün, qarşısının alınması üçün hələ neçə illər əvvəl talasimiyalı xəstələr üçün evlənən şəxslərin əvvəlcədən müayinədən keçməsi nəzərdə tutulurdu. Ancaq bütün bunlara baxmayaraq müayinədən keçsələr də bu günümüzdə də talasimiyalı xəstə uşaqlar doğulur və bu davam eləyir. Bunun qarşısını almağın yeganə yollarından biri də qohum nicahlarının olmamasıdır. Bu mütərəqqi bir addımdır və bildiyimiz kimi ən çox talasimiya və hemofiliya xəstələrinin çox olmasının bir səbəblərindən biri də qohum nicahlarının olmasıdır. Bu qohum nicahlarının qarşısı alınması üçün məndə olan məlumata görə təkcə keçən il talasimiya mərkəzinə müraciət edilmiş bu cütlüklərin müayinəsi zamanı 50-dən çox cütlükdə hər ikisində talasimiya daşıyıcılığı aşkar edilmişdir və onların nikaha girməməsi tövsiyə olunmuşdur. Və bu demək olar ki, gələcəkdə doğulacaq xəstə uşaqların qarşısının alınması deməkdir. Məlum olduğu kimi talasimiya yaxud da hemofiliyalı xəstəlik, qan xəstələrinin müalicəsi böyük, siz dediyiniz kimi böyük xərc tələb eləyir. Bu dövlətə
baha başa gəlir onların var. Eyni zamanda ailələr üçün də böyük problemlər yaradır. Bu uşaqların nəinki uşaq vaxtından xəstə olması, həm hemofiliya, həm talassemiya. Hemofiliyalı xəstələrdə bildiyiniz kimi laxtalanma faktorlarının çatışmazlığı olur ki, bu da uşaqlar körpə vaxtlar dəcəl olurlar, tez-tez oynayırlar, müxtəlif zədələr alırlar. Ən çox da oynaq zədələri onların hətta bəzən şikəstliyinə gətirib çıxarda bilir. Bütün bunlar nəzərə alınanda, yaxud da talassemiyalı xəstələrdə qan yaradıcı orqan sümüklüyün inkişaf etməməsi nəticəsində onlarda qan yaranmır. Və bu qan xəstələrində müalicəsi, qana olan tələbat, eyni zamanda hemofiliyalı xəstələrdə laxtalanma faktorlarının olması, qandan asılı olmaları bunların işini biraz daha çətinləşdirir. Bunların da qarşısının alınması nisbətən mütərəqqi addımlardan biri də qohum nicahlarının olmamasıdır. Qohum nicahlarının nə qədər az olarsa, o qədər də xəstə sayısı da az olacaqdır. Və müalicə zamanı onun psixoloji, sosial aspektləri daha qabarıq meydana çıxır. Çünki valideynlər öz uşaqlarının işdən qalırlar, yaxud da işləyə bilmirlər. Uşaqların özlərində də psixoloji vəziyyətlər yaranır ki, onlara da reabilitasiyası lazımdır və müəyyən preparatların, xüsusən talassemiya olsun, yaxud da hemofiliyalı xəstələrdə onların müalicəsinə tələb olunan preparatlar çox bahalıdır və müalicələri də bahalı olduğu üçün dövlətə də ağır bir yük olur. Bu yüklərinin qarşılarının alınması, bir daha təkrar edirəm, ən yaxşısı xəstə uşaqların dünyaya gəlməməsidir. Onun da alınması üçün birinci maarifləndirmə lazımdır. Bundan əlavə, hal-hazırda ölkəmizdə çox müasir laboratoriyalar təşkil olunmuşdur ki, bəzən xəstələrin doğulmaması üçün perinatal ana bətnində müayinələrin aparılması da mümkün olmuşdur ki, bu da əvvəlcədən xəstə uşağın doğulmaması üçün şərait yaradır. Deməli, son illərin dünya üzrə aparılan tədqiqatlarda müəyyən olunmuşdur ki, artıq ilbəil dünyada nəinki dünya ölkələri arasında, xüsusən Avropa, Amerika Birləşmiş Ştatlarında qan donorlarının sayı ilbəil azalır. Bunun da ən bariz səbəblərindən biri, deməli, həmən ölkələrdə, xüsusən inkişaf etmiş böyük ölkələrdə əhalinin böyük hissəsinin qocalmasıdır və gənclərin donorluğa az cəlb olunmasıdır. Bizim ölkəmizdə bu məsələdə elə böyük bir problem yoxdur. Qeyd etməliyik ki, siz qeyd etdiyiniz kimi, talassemiyalı xəstələrin həyatları demək olar ki, qan transfuziyasından asılıdır. Bu xəstələrə ən yaxşı halda, siz qeyd edədiniz, yaxşı halda ayda ən az 2 dəfə qan vurulmalıdır. Xəstə sayı çox olduqda isə, yaxud da müəyyən bir infeksiyalar tutulduqda xəstələr bu qanın daha da artıq sərfiyyatı meydana çıxır və bu xəstələrdə demək olar ki, qansız yaşaya bilmirlər. Bu qan vermək isə bizim insanlarımızdan çox asılıdır. Bizim insanlarımız nə qədər qan vermək ümumiyyətlə bir humanizm aktıdır. İnsanlarda xeyirxahlıq aşılayır, mərhəmət aşılayır ki, bu da çox gözəl bir proses olmaqla yanaşı insanlarımız da aşılayır ki, sənin verdiyin qan eyni zamanda həm talassemiyalı xəstəni sağalda bilir, həm hemofiliyalı xəstəni. Belə qanın qırmızı hissəsi dediyimiz eritrositlər talassemiyalı xəstələr üçün lazımdır. Onun plazmasında olan faktor konsentratları, laxtalanma faktorları isə onun deməli hemofiliyalı xəstələr üçün lazımdır. Bu nöqteyi nəzərdən hər birimiz başa düşməliyik ki, biz verdiyimiz bir qan dozası ən azından 2 xəstənin həyatını qurtarmış olur. Bu nöqteyi nəzərdən bəli, insanlarımız qan verməyin özü də deməliyik ki, heç bir də zərəri yoxdur. Qan verməyin zərəri yoxdur. Əgər dünyada və yaxud da ölkəmizdə hər qan verə biləcək 100 nəfərdən 11-i, 12-si qan verərsə, bizə qana olan tələbatımız demək olar ki, tam ödənmiş olardı. Buna görə də belə xəstələrin həyatda qalmaları, onların yaşamaları, tam bizim cəmiyyətin üzvü olmalarına bizim verdiyimiz
qandan çox asılıdır. Çünki onlar qansız və yaxud da qanın o laxtalanma faktorlarının konsentratı olmadan yaşaya bilməzlər. Qeyd etməliyik ki, son illər hematologiya sahəsində, irsi xəstəliklərin müalicəsində mühüm addımlar atır. Gen terapiyası, rekombinant preparatların meydana çıxması bu xəstələrin nisbətən vəziyyətlərini yaxşılaşdırıb. Eyni zamanda talassemiyalı xəstələrdə də bu sümükli transplantasiyaları bildiyim qədər ki, hətta gen terapiyası da aparılır və bunlar da demək olar ki, xəstələrin vəziyyətini yüngülləşdirir. Bir çox xəstələrin hətta sağalması ilə nəticələnir. Buna baxmayaraq, hələ əksər xəstələr qandan və onun komponentlərindən çox asılıdır. Buna görə hər birimizin qan verməsi, həmən xəstələrə dəstək olması vacib bir aksiyadır, belə deyərdim. Bir məsələni deyim. Yeri gəlmişkən, biz artıq bugün iyun ayıdır. 14 iyun tarixində bütün dünyada qan vermə günü, donor günü kimi qeyd olunur. Bu nəyə görə belə qeyd olunur? İlk dəfə qan qruplarını və rezus faktoru kəşf edən alimin doğum gününə görə 14 iyunda Karl Landsteiner dünyaya gəldiyinə görə həmən günlə əlaqədar bu günü beynəlxalq donor günü kimi qeyd olunur. Beynəlxalq donor günündə dediyimiz kimi həyatı qandan asılı olan yüzlərlə, 10 minlərlə xəstənin həyatda qalması üçün insanların qan verməyə cəlb olunmasıdır. Burada tək hemofiliyalı, talassemiyalı xəstələrdən söhbət getmir. Hər gün müxtəlif qəzalar nəticəsində, bədbəxt hadisələr nəticəsində, yaxud da müxtəlif cərrahi əməliyyatlar nəticəsində, doğum prosesləri nəticəsində qana ehtiyacı olan yüzlərlə insanlarımız var ki, onların həyatları bizlərdən, sağlam insanlardan asılıdır ki, qan versinlər, onların həyatını qutarsın. Bugün mən qarşıdan gələn donor günü münasibəti ilə də ölkəmizdə qan verən donorların və bu təbliğatı aparan kişilərin hər birini təbrik edirəm, gələcək işlərində uğurlar arzulayıram. Təşəkkür edirəm. Fuad bəy, növbəti sualım sizədir. Niyə yaxın qohumlar arasında evliliklərdə irsi xəstəliklərin yaranma ehtimalı artır? Çox vacib şərt olan bir sualdır, Lamiyə xanım. Təşəkkür edirəm. Çünki gen eynidir. Daşıyıcılıq hər bir insan hansı genində elementləri daşıyır, hansı xəstəliklərin yaranma səbəbləri özündə daşıyır. Eyni gendə ikisi də daşıyır. İkisinin də daşıyıcı olma ehtimalı çox böyükdür. Çünki eyni sülalədir, eyni genetik tiplərdir. Genin halqaları var da, bilirsiniz, faktor halqaları. Həmin halqalar da eynidir. Yəni söhbət gedir eyni ailənin doğulmuş bir bacının qızı ilə bir bacının oğlu evlənirsə, ata və ana da baba ilə nənə eynidir də. Bizə qanunvericilik belə də eyni baba və eyni nənənin nəvələri evlənə bilməz. Bütün daşıyıcılıq eynidir. Və əlbəttə ki, heç olmasın hemofiliya leykemiya. Biz bunu çağırışını eləyirik. Başqa bir defekt olacaq. Mən bunu defekt deməkdən utanmıram, çünki xəstəliyin harasa bir genetikada defekt kimi hesab olunur. Allah uzaqasın, göz çəpliyi olacaq, eşitmə məhdudiyyətində sıxıntı olacaq, keçmişdən qalan hansısa başqa bir problemlər ortaya çıxacaq. Heç olmasın irsi qan xəstələrindən söhbət edir. Hemofiliyanı da qoyuruq kənara, talassemiyanı da qoyuruq kənara. Bəyəm genimizdə xəstəlik azdır. Azərbaycanda yeni xəstəliklər yaranır, xəstəliklərin sonu gəlmir. Yəni o yüzdən yəni səbəb budur. Səbəb odur ki, gen eynidir. Eyni genin parçalarıdır yəni. Bir də səhv bir yanaşma var. Bu o yanaşmadan Fatma da dəstəkləyər. Bəzən deyirlər ki, mən öz əmin qızı ilə evliyəm, uşaqlarımız da sağlamdır. Nümunə çəkirlər. Nümunə çəkirlər. Fərqli ailələr, mən özüm də şahid olmuşam belə nümunə. Amma bu demək deyil ki, növbəti uşaq doğumunda və yaxud da ki, onun da ailə qurduğu növbəti nikahdan sonra doğuşda o problem olmayacaq. Və yaxud da ki, götürək 10 nəfərdə, deyək ki, 100 nəfərdən 10-unda hər şey qaydasındadır, bəs 90-ında. Bəs bu problemlər var axı. Yəni kimdəsə əgər uğurlu olubdursa, bu demək deyil ki, digərdə başqa bir yerdə uğursuz yoxdur. Bu onu istisna eləmir. Yəni belə bir səhv yanaşma var. Bəli. Çox geniş yayılıb. Tam doğru, dəstəkləyirik. Bəli.
Mən istərdim Fuad bəy, genetik konsultasiyanın əhəmiyyətindən danışasınız. Nə qədər əhəmiyyətlidir və genetik daşıyıcılıq testləri qohum evliliklərində risklərin qiymətləndirilməsində nə dərəcədə kömək eləyir? Lamiyə xanım, kömək eləməyinə kömək eləyir. Hansısa mənada kömək eləyir. Lakin ümumiyyətcə bir sualda mən də elə siz aparıcı olduğunuz halda biz ümumiyyətcə genimizi araşdırırıq. Mən düşünürəm ki, Araz bəy, geninizi araşdırmısınız? Belə bir Araşdırmamışam amma düşünürəm. Mən səmimiyyətlə, bizdə bu da problemdir. Biz ümumiyyətcə öz genimizə, genetikamıza bəlli deyilik. Biz əslində yaxın 100-200 il ərzində olan nənə, baba, biz onların heç keçmişlə hardasa araşdırmalıyıq. Konsultasiyalar əslində bundan ötürü nəzərdə tutulur ki, insan genetikasını üzə çıxartmaqdan ötürü, amma nə qədər effektiv olub-olmadığını mən öz genimi araşdırıb öz genimə bələd olduğum üçün mənə çox rahatdır danışmaq. Mən hətta araşdırıram ki, artıq mənim nəvələrimin göz rəngi necə ola bilər. Buna qədər araşdırmağa çalışıram. Çünki 3 övlad atasıyam. Mənə artıq gələcək nəsil keçmiş nəsildən daha maraqlıdır. Amma gələcək nəsil keçmişin üzərində qurulan bir nəsildir də. Bizim fundamentlər babalarımızdan gəlib, atamızdan, anamızdan artıq bu istiqamətdə işlər görülməsi ilə biz vaxtımızı nəyə sərf eləmişik? Qurban olum, gəlin evlənməyin. Belə gülməli də səslənsə, ciddi də səslənsə, yalvarırıq ki, evlənməyin, gizlində də olsa bunu eləməyin. Bizim problem gör hara gedir. Amma konsultasiyalar çox vacibdir Lamiyə xanım. Ümumiyyətlə ailə planlamada çox təəssüf ki, bu mənzərəni biraz belə kiçimsəyirlər. Ailə planlamada ki, məsləhətxanalara getmək, psixoloqlarla görüşmək. Bu ümumiyyətlə mənim düşüncəmə görə o qədər mürəkkəb bir prosesdir ailə qurmaq. Çox mürəkkəb. Biz bunu o qədər bəsit bir halda sevgi üzərinə atırıq yükü ki, sevirik, evləndik və 2-3-4 aydan sonra sağollaşırıq, bitdi sevgi. Nəticə isə bərbaddır. Bu yüzdən nikaha girmədən öncə genetik testlə də bunu kifayətlənməmək. Mən biraz sərt çıxış eləyirəm mövzularda. Çünki acınacıqlı halın içərisindəyəm. Görürəm bu problemin kökün qan bankına gəlib qan üçün yalvaran valideynləri görürəm. Talasemiya mərkəzində olanda oradakı acınacaqlı vəziyyət, hemofiliya mərkəzində olanda oradakı acınacaqlı vəziyyəti görürəm və hər yeni uşaq olub gəlibsə mən onun valideynlərin tənqid edirəm ki, siz bunun qarşısını ala bilərsiniz. O uşaq sizin günahınızdır. Uşaq bir gün ayılanda günahı sizin üzünüzə vuracaq. Onun belə doğulması sizin hardasa boş buraxmısınız. Nəyisə düzgün eləməmisiniz. İnanın mənə, Allahın qisməti deyib günahdan qaçmaq, məsuliyyətdən qaçmaq necə Allahın qisməti. Hər şeyə buraxaq Allahın üzərinə ki, Allah istədi olub. Belə bu hansı düşüncədir ümumiyyətcə? Artıq insanlar dünyanı süni intellektlə idarə eləməyə başlayır. Biz isə hələ indi də Allahdan umuruq ki, Allah qismətimi, nə qismət? Qismət deyə bir şeyi özümüz yazırıq. Yəni yaxşı olacaq. Yaxşı olacaq. Olmayacaq yaxşı. O yüzdən mən düşünürəm ki, orada məsləhətxanalar ciddi işlərin qurmalıdırlar. Burada bir bu problemi ümumiyyətlə kompleks yanaşmaq lazımdır. Bu problemi nə maariflənməklə tam kökünü kəsmək olar, nə qadağalarla cəmiyyət olaraq bir çox dövlət qurumları bəli, fikri artıq kökündən dəyişməlidir. Bu artıq tənqid olunmalıdır. Biz elə bir mövzuları tənqid edirik ki, gülməlidir, amma öz halımıza gülən lazımdır. Yəni mən məsələn xaricdən gələn qonaqlara heç cür bizim olur tez-tez səfərlərimizdə təqdimatlar eləyəndə statistik rəqəmləri deyəndə fantastikadır ya bu. Azərbaycan üçün bu statistika fantastikadır. Mənə bir məsələ çox belə gülünc gəlir. İstəyirəm bu haşiyədən kənara çıxım. Məktəb vaxtı bizim bir sinif rəhbərimiz var idi. Bizə deyirdi ki, sinif oğlanlarımızdan siz bacı qardaşsınız. Bunu bizim beynimizə elə yer etmişdi ki, həqiqətən biz onlara qardaş kimi baxırdıq, onlar da bizə bacı kimi. Çox maraqlıdır ki, mən belə düşünürəm ki, bunu valideynlər eləməlidir, övladlarına deməlidir ki, sən xalan oğluyla bacı qardaşsan, sən əmin oğluyla bacı qardaşsan. Yəni mən düşünürəm ki, bu yəni necə ki məktəbdə bizə bunu beynimizə yeridirdilər, bunu ailədə də valideyn deməlidir. Yəni bu ən böyük məsuliyyət düşür valideynə ki, övladını böyüdəndə hansı düşüncə ilə böyütsün. Yəni mənim xalam oğlu niyə mənə qadın gözü ilə baxmalıdır. Biz həqiqətən bacı qardaşıq. Mən onu düşünürəm. İndi bilmirəm, bəlkə başqaları qanlı bacı qardaşıq, mənəvi də bacı qardaşıq. Həqiqətən də bacı qardaşıq. Biz bunu İllər boyu gələn bir adəti biz qısa bir zamanda dəyişə də bilirik. Amma təbliğata başlasaq, biz bunu dəyişə bilərik. Çünki məsələn bizim ailədə bəli, biz bu formada böyümüşük. Əmim qızı mənim bacımdır.
Bu bir mənalı şəkildə. Bəli. Ruslarda məsələn dvoyornu brat, dvoyornu sestra deyirlər. Yəni ögey bacı, ögey qardaş Ögey, deyirlər. bəli. Mən heç elə də qəbul eləmirəm. Mən doğma bacım və doğma qardaşım kimi qəbul eləyirəm. Amma gəlin başqa ailələrə baxaq, onlar necə qəbul eləyir? Və bu günahdır mı? Onlar səhvmi eləyirlər? Yox, çünki illər boyu bərqərar olmuş bir adət var. Adət bunları belə qəbul elətdiribdi. Biz onlara deyə bilmərik, bu onlar günah eləyirlər, səhv eləyirlər. Yox. Amma bunu dəyişmək lazımdır. Çünki bunun nəticələri ağırdır. Bəli. Və bu nəticələr həm dövlətə problem yaradır, həm ailəyə problem yaradır. Ona görə düşünürəm ki, illər lazım olacaq. Amma biz yəni qısa bir zamanda belə deyək də, təbliğat aparmaqla Bir il üçün əldə olunan nailiyyətə baxsaq az deyil də. Yəni Araz bəy, nəsə də əldə eləmişik. Amma daha çox işləsək, daha çoxun. yəni hər şey dövlətin üstünə atıla bilmərik ki. Bəli. Dövlət yəni qanunu dəyişdi. Bundan sonra vətəndaşların özlərinə düşür, Təbii ki, insanların özlərinə məsuliyyət. düşür yəni bu məsuliyyət. Bəli, bizim Bəli. üzərimizə düşür. Araz bəy, sizlə davam eləyək. Ailə qanunvericiliyində qohum evliliklərinə dair normaların sərtləşdirilməsi və ya dəyişdirilməsi nə qədər zəruridir? Nə düşünürsüz? Hal-hazırda, yəni o sonuncu dəyişiklikdən sonra mən düşünürəm ki, yəni bir xüsusi bir dəyişikliyə bəlkə də hal-hazır bu vəziyyət üçün ehtiyac yoxdur. Yetəri qədər yenə deyirəm, düşünürəm ki, sərtləşdirilib. Çünki bir tək Bakıda deyil, yəni regionlarda da bu qanuna qarşı olanlar var. Necə Bəli. ki bayaq dedim ki, yəni adam deyir ki, Sərt çıxanlar mənim var. qızım evdə qalıbdı, istəyirəm qardaşımın oğlunu. Bu açıqdır. Biz buna gülürüksə də bu reallıqdır. Var belə faktlar. Bu gün əgər bu formada bu qanun o problem, o məsələnin qarşısını alıbdısa, deməli yetəri qədər sərtdir. Yəni düşünürəm ki, bundan da artıq sərtləşdirməyə ehtiyac yoxdur. Tamam, təşəkkür edirəm Fuad bəy. Növbəti sualım və son sualım sizə Bəli. olacaq. Qohum evlilikləri nəticəsində yaranan sağlamlıq problemlərinin ailələrə iqtisadi təsirindən istəyirəm danışasınız. O iqtisadi təsir o qədər yüksəkdir ki, bunu danışmaqla da bitəcək deyil. Mən sizə kiçik bir misal verilişin önündə çəkdimi, mənim bəli. bura gəlib sizinlə Bəli. qarşı-qarşıya oturmağım 2000 manat dövlət büdcəsinə ziyan vurub. Birmənalı ziyan vurub. Yaxşı, bundan əlavə ailənin büdcəsinə nə qədər ziyan vurub? Bu dövlətimizin aldığı dərman preparatlarının. Amma ailənin büdcəsinə nə qədər ziyan vurub? İlk öncə etiraf eləməliyik ki, Azərbaycanda çox da maraqlı ki, bu tip problemli sağlamlıq problemli insanlar sanki kasıb təbəqənin ailəsində doğulur. Mən belə bu da bir izah olunmaz bir şeydir ki, ailənin onsuz büdcəsi özünü ayaqda saxlamağa yetir də. Qayğıları var, çətinlikləri var. Biz o qayğını 2 dəfə artırırıq. Çünki Azərbaycanda tibbi vasitələrin nə qədər qiyməti olduğunu yaxşı bilirik də. Biz hamıya arzu edirik ki, heç kimin yolu aptekə düşməsin. Niyə? Aptekə getmək 1, 2, 3, 5 manatla bitəcək bir dərmanlar çox azdır. Heç gündəlik istifadə edəcəyimiz başağı dərman. Siz indi bu ailənin büdcəsinə daxil olanda üsyanlar orada başlayır da. Və mən çox təəssüf hiss edirəm ki, o qayğılar övladın qulağına töküləndə ki, sənə görə məsələn, hər halda bir gün dilə gətirilir ki, biz əynimizə başımıza ala bilmirik, hər şey aptekə gedir. Bu ifadənin özü ilə artıq həmin uşaq üçün ən böyük zərbədir də. Uşaq günahkar hissini yaşayır ki, mən ailənin büdcəsinə ziyan vururam. Mən olmasaydım necə ola bilərdi? Amma yük ailə uşağın seçimi idi doğulmaq. Ondan soruşan olmuşdu ümumiyyətlə doğulmaq istəyir. Yəni o büdcəyə vurulan ziyan artıq o düşən göz qabağındadır və tam səmimiyyəti ilə deyirəm, biz ailələrlə görüşüb müxtəlif yardımlar, dəstəklər olanı görürəm ki, çoxluq aşağı təbəqə, yəni aylıq məvacibdən ayın sonuna çatdıran ailələrin bəxtinə düşür və bu artıq hansı fəlakətdir düşünürəm ki, qısa və konkret, yəni bəllidir ki, hansı fəlakətdir. Təşəkkür edirəm və Araz bəy sizə bir sualım olacaq. Qohum evlilikləri ilə bağlı hüquqi məhdudiyyətlər insan hüquqlarının pozulması kimi qiymətlendirilə bilərmi? Çox gözəl sualdır, çox gözəl sualdır və bəzən hal-hazırda etiraz edənlər bu qanun dəyişikliklərinə, onlar deyirlər ki, burada insan hüquqları pozulur. Amma mən deyərdim ki, əslində insan hüquqları pozulmur, insan hüquqları qorunur. Çünki dövlətimizin konstitusiya ilə öz üzərinə götürdüyü öhdəlikləri var. Bunlardan biri uşağın sağlam inkişafı hüququ. Uşaq sağlam böyüməlidir. Bu öhdəliyi dövlət üzərinə götürübdür. Başqa bir maddə konstitusiya ilə ailə dövlətin himayəsindədir. Yəni dövlət
ailəni, uşaqları, onun gələcəkdə qarşılaşacağı problemləri qarşısına almaqdan ötürü məhdudiyyətləri yaratmalıdır. Bunun qarşısını əgər başqa bir formada ala bilmirsə, bu məhdudiyyətlərlə həm uşaqların sağlam inkişafı, həm ailə planlama, həm gələcəkdə ortaya çıxa biləcək irsi xəstəliklər, gen xəstəlikləri və yaxud da ki, yoluxucu xəstəliklər və s. çox orada xəstəliklər var, onu tibb işçiləri qeyd eləyərlər. Bunun qarşısını almış olurlar. Ona görə düşünürəm ki, burada heç bir hüquqlar məhdudlaşdırılmır. Əslində bu gələcəyi düşünmək deməkdir. Biz bayaq qeyd elədik ki, o dövlətin qarşısını ala biləcəyi problem var, qarşısını ala bilməyəcəyi problem var. Siz məsələn düşünün ki, dövlət bu günləri misal üçün başa düşür ki, bu qanunu qəbul eləməklə bəzi irsi xəstəliklər, bəzi qan xəstəliklərinin qarşısı alınacaq, bunların sayı azalacaq. Minimuma endirmək olar. Bu xəstələrə xərclənən pullar başqa xəstəliklər var ki, hansı ki onların qarşısını almaq qeyri-mümkündür. O pullar xərclənə bilər o xəstəliklərə. Və ümumiyyətcə onkoloji ola bilər və yaxud da ki, serebral problem var. Yəni xəstəliklər genişdir. Bunu saya bilərik yəni biz bunu. Amma bir dənə də məqamı qeyd eləmək istəyirəm ki, bu qanun dəyişikliyi ilə eyni zamanda dövlətin yükü azalır. Səhiyyə Nazirliyinin, Səhiyyə Xidmətinin yükü azalır. Dövlət Sosial Müdafiə Fondu və yaxud da ki, səhiyyə resursları daha az xərclənəcək və belə deyək, o tərəfdən hansı ki, minimal pullar xərclənirdi, maddiyyat xərci, resurslar istifadə olunurdu, o daha lazımın, daha qarşısı alınmaz xəstəliklər üçün istifadə oluna bilər. Bu qədər. Təşəkkür edirəm Araz bəy. Fuad bəy, mən istəyirəm biz çox təəssüf ki, vaxtımız artıq tamamdır. Bəli, yekunlaşdırmalıyıq. Bu maraqlı debat deyim buna, müzakirəmizi yekunlaşdırmaq məcburiyyətindəyik. İstərdim son olaraq hər ikiniz belə deyək, mövzunu bitirmək üçün, yekunlaşdırmaq üçün fikrinizi bildirəsiniz. Çox təşəkkür edirəm. Böyük bir ictimai əhəmiyyəti olan verilişdir həqiqətən, təbliğat veriliş proqramıdır. Mən sadəcə müraciət eləyə bilərəm ki, bu günləri atdığınız yanlış addım bizim genofondun gələcəyinə böyük bir təhlükə yaradır. Mən çağırış eləyə bilərəm ki, bu hisslərlə davranmayın. Bu tip mövzularda hisslərlə yox, çox sərt cəzalarımızla davranın. Özümü, nəfsimi cəzalandırım, əməlimi cəzalandırım və ümumiyyətlə qohum nigah olduğum yerdə təbliğat işi aparım. Mən ictimaiyyətə müraciət eləyə bilərəm. Fikrim də elə həmin o müraciətdən tamamlayıram. Gəlin, olduğumuz mühitdə bu işin təbliğinə dəstək olaq. Təşəkkür edirəm Fuad bəy, Araz bəy. Mən bunu demək istəyirəm ki, vətəndaşlarımız, insanlarımız bir məqama fikir versinlər ki, dövlət hər hansı bir qanunu qəbul eləyəndə bunu yaxın 1 il üçün, 5 il üçün, 10 il üçün və yaxud da ki, qanunu qəbul eləyəndə bunu 1 ay ərzində, 1 həftə ərzində düşündük, qəbul elədik deyil. Bunun üzərində böyük araşdırmalar aparılır, risklər görünür, təhlükələr görünür, hansı formada yayınmaq olar, kimlər belə deyək, yayınacaq, sui-istifadə edəcək. Bütün bu hallar dövlət tərəfindən nəzərə alınır. Və düşünürəm ki, əgər belə bir qanun qəbul olunubsa, bu vətəndaşlarımız üçün, insanlarımızın gələcəyi üçündür və gəlin bu qanunu qoruyaq və sui-istifadə hallarına yol verməyək. Təşəkkür edirəm, çox sağ olun. Bugünkü çox gözəl, maraqlı müzakirə üçün hər ikinizə təşəkkür eləmək istəyirəm. Bugünkü müzakirə üçün studiyamızın qonaqlarına təşəkkür etmək istəyirəm. Qeyd edeyim ki, studiyamızın qonaqları vəkil, Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü Araz Əsədli və Qan Donorları Assosiasiyasının sədri Fuad Əsgərov idi. Minnətdaram, çox sağ olun. Azərbaycan Respublikası Qeyri-Hökumət Təşkilatlarının Dövlət Dəstəyi Agentliyinə layihəni maliyyələşdirdiyi üçün dərin minnətdarlığımızı bildiririk. Bugün olduqca çox mühüm mövzuda danışdıq, vacib məqamlara toxunduq. Bu müzakirə həm də 1 il ərzində görülən işlərin hesabatı idi. Ümid edək ki, izləyicilərimiz üçün faydalı olduq. Sağlam cəmiyyət və sağlam nəsillər yetişdirmək ümidi ilə bugünlük sağollaşırıq. Hələlik.